Hal-hazırda məhkəmə prosesi yekunlaşıb. İndi məhkəmədən verilən məlumata görə həbs qəti imkan tədbirinin dəyişdirilməsi haqqında qərar. Yəni Xətai rayon məhkəməsinin qərarı qüvvədə saxlanılıb. Məhkəmənin qərarı dəyişdirməyib. Yəni Bəxtiyar Hacıyev barəsində verilmiş 1 ay 20 gündə həbs qəti imkan tədbiri qüvvədə qalıb. Bəxtiyar Hacıyevin vəkilləri hal-hazırda məhkəmə iclas zalından tərk ediblər. Onlar gəlirlər və deyildiyi kimi həbs qəti imkan tədbiri qüvvədə qalıb. Deməli, hal-hazırda Bəxtiyar Hacıyevin 7 vəkili var. Onlar Fəxrəddin Mehdiyev, Elçin Sadıqov, Cavad Cavadlı, Nimət Kərimli, Bəxtiyar Hacıyev, Aqil Layıc və Zübeydə Sadıqova. Şimdi açacağım ses. Adil gel de. Adil. Emre. Məhkəmə apellyasiya şikayətini təmin edəmədi. Xətai rayon məhkəməsinin qərarını qüvvədə saxladı. Halbuki Cinayət Prosessual Məcəllədə həbs qəti imkan tədbirinin seçilməsi üçün heç bir hüquq əsası var mövcud deyil idi. Və hətta müstəntiqin özü də etiraf etdi ki, Bəxtiyar Hacıyev çağırışların hamısına özü gəlibdi, vaxtında gəlibdi. Ancaq buna baxmayaraq onun barəsində qəti imkan tədbiri qüvvədə saxlandı. Təbii ki, bu da qanunsuzdur. Və biz çalışacağıq ki, yenidən ixtisaslıq məsələlərini qaldıraq. Özünlə fikirləşir, səhhəti necədir? Saxlama şəraitinə bu gün səhər ərzə verib, azlıq aksiyasına başlayıb qanunsuz həbsindən əlaqədar və sona qədər azlığını davam etdirəcək. Həm də bildirdi ki, onun evlə, hətta vəkillə danışığına da məhdudiyyət qoyulubdur. Nə fikirləşir, nə deyir? Ümumiyyətlə, saxlanma şəraitindən razıdır mı? Saxlanma şəraitindən bağlı xüsusi bir qeydi yoxdur, yəni hamı kimi saxlanır o. İttiham tamamilə saxtadır, yəni videodan da görünür ki, Bəxtiyar Hacıyev heç bir cinayət törətməyib. Yəni hakim zalda olmadığı halda məhkəməyə hörmətsizlik verilibdir. Amma qanunvericilikdə bu birbaşa proses zamanı baş verməli olan bir haldır. Yəni hər kəs görür, eyni zamanda da orada görünür ki, Bəxtiyar Hacıyev heç kəsi vurmur. Sadəcə olaraq kağızı stolun üzərinə qoyur. Və videonun kəsilmiş videodur. Videonun əvvəlində qarşı tərəf Bəxtiyar Hacıyevə stəkan atması zad qadrlarını izlədiblər. Bəs qarşı tərəf iştirak edirdi? Xeyr. Ancaq müstəntiq. Bu kimincidir? Çox təəssüf edirəm, yəni bu gün nəticələrə görə çox təəssüf edirəm. Başqa deyəcək bir şey yoxdur, təəssüfdür. Vəssalam. Bəxtiyar Hacıyevin özü nə dedi? Bəxtiyar Hacıyev dedi ki, bu gün rəsmən aclıq elan edib.
ve ərzəsini penitensiyar xidmətə təqdim edilib və özü də az gəlmişdi məhkəmə prosesinə. Heç də təmin eləmədilər. Yəni iki versiyamız vardı. Ya həbsin ümumiyyətlə ləğv olunması ya da ki başqa qəti imkan tədbiri, yəni ev tutsaqlığının seçilməsi. Aqil bəy, Helsinki komissiyası xüsusi qərar qəbul edib. Bununla bağlı siz paylaşmışsınız. Onunla bağlı məlumatlandırdınız mı? Buna yo, məlumatı var. Özünün məlumatı var onunla bağlı. Nəticəyə təsir eləmədi? Aqil bəy, ev tutsaqlığına bağlı məsələsində vermişdi. Ev tutsaqlığı məsələsində heç kimi təmin eləmədilər. Bu da çok güzel.